Bilen kulağı alsın. 369 nəfər dindirilən adamın içərisindən çıxartsınlar. Bəlkə xəyanətkar olmuyor burada. 18 nəfər vətənə xəyanət maddəsi ilə həbs olunub. Birinci hadisə idi Azərbaycan ordusunda bu cür. Eşidirsiniz dostlar. Deyir ki 18 nəfər vətənə xəyanət faktı olub. Diqqətlə qulaq asın. Mən bir söz deyəcəm buradan. İqbal Ağazadan yerin. Bilmirəm onun ixtisası nədir. Hüquqdan ümumiyyətlə xəbəri var yoxsa yox. Deyirəm ki nə yaxşı bu Azərbaycan xalqı çaşıb. Bu adamlara səs verib bunları deputat eləmirlər, bunları prezident seçmirlər. Yoxsa bu millətin evi yıxılar. İqbal Ağazadə kimi adamların həsən vətənlər bir məmləkətdə söz sahibi olması o millətin faciəsidir. Yaxşı belə təmtərağı sözdə deməklə görürsünüz Valide xanım da Elnur Fədir deyirlər ki bizim İqbala böyük hörmətimiz var idi. Adam inanır da adam neyin əzin? Sadə adam da inanır. Adam danışır. Danışığında xalqı alladırlar. İqbal Ağazada görür nə deyir? Bəlkə olmayıbdır xəyanət. Baxın ha, bəlkə olmayıbdır. 18 nəfəri tutublar. İqbal Ağazada. Ey millət, ay Azərbaycan xalqı. Başa düşün bilinir, qanun var, qanun. Ya sən qanunlara uyğun yaşayacaqsan, ya da elə başımı saracaq, heyvan kimi bizi minəcəklər. Baxın ha, mən sənə nə deyirəm? Ya bizi heyvan kimi minəcəklər, bugünə qədər olduğu kimi, ya da biz qanunla yaşamağa vərdiş eləməliyik. Qanun nə deyir? Qanun deyir ki, işgəncə yolu ilə alınan subutların hüquq əhəmiyyəti yoxdur. Bir, iki, əgər etiraf edici ifadələr başqa subutlarla təsdiqlənmirsə, həmin ifadə ittihamın əsasında qoyula bilməz. Üç, konstitusiyada bir başa yazılıb, beynəlxalq hüquq normasıdır. Prosesual hüquq pozuntuları ilə alınmış hüquqların hüquq əhəmiyyəti yoxdur. Ancaq burada mən İqbal Ağazadələrin başa düşməsi üçün, xalqımızın bilməsi üçün bir şey deyirəm. Bu 18 deyir, biri 22 deyir ha. Bu hökmlər həmin bu işgəncə prosesi nəticəsində gəlib çıxıb məhkəmədən keçib. Deməli, eyni müstəntiqlər eyni işgəncə qrupları, eyni metodlarla bu adamları döyüblər, işgəncə veriblər, üzünə qoyublar, adam etiraf eləyib. İqbal, hörmətli İqbal Ağazadə bir dəfə çıxış elədi, ona sual verdi ki, sən niyə İsa Qəmbərin üzünə durdun? O dedi ki, çünki mənə dedilər ki, sənin həyat yoldaşı ilə ailəvi gətirəcək, məni qorxudurlar. Hətta belə bir söz dedi ki, İqbal Ağazadə, dedi ki, bu gündə o şey təkrarlansa, mən yenə satacaqam. Duracaqam insanın üzünə. Eşitdiniz da? Bunu eşitmişsiniz yoxsa dostlar, həsən vətənlər? İqbal Ağazada özü ona sual verdilər ki, o vaxtı, biləsiniz, 2003-cü il prezident seçkilərində İqbal Ağazada getib dırmaşdı tribuniya, hay-huy, tutdular, incitdilər, döyülə bilmədim. İkidən şaparaq vurmuşlar ya, iki yarım deyə bilmərəm mən. Bilmədim mən İqbal Ağazadiyə armatur yeritdə yeritmədilər. Bilmirəm kimsə ayağını onun dağına soxdu. Bana deyə bilmərəm mən. Bunu mən bilmirəm. Allah çox eləsin. Hörmətli İqbal Ağazadiyə amma başqa bir şey dedi. Durdu insanın üzünə. Ona uzun müddət cəmiyyətdə ittiham irəli sürüldü ki, sən satqınsan, sən beləsən, neynədin? Və bir gün də canlı efirdə sual verdilər ki, sən niyə durdun? Dedi ki, mən dedilər ki, həyat yoldaşını, ailəni gətirəcəyik bura. Gərək belə deyəsən. Və dalınca dedi ki, bugün əgər yenə o şey təkrar olunsa, mən aləmin xətrinə, aləmin namusu naminə bunu edərəm. Göz aləmində İqbal Ağazadə özünü bir kişi kimi nə göstərdi zəmiyyətə ki, ya mən kişiyəm, aləmin xətrinə hər şey edərəm. Adam hədə anlamır ki, dövlətçidir xətrinə, nə ailə, nə uşaq. Bunlar hafızı qurban verilməlidir, hər kişilər, ay millət, başa düşün. İndi belə çıxı ki, mənə sabah erməyə tutsun, ya hökumətin, rejimin adamı tutsun, mənə deyilsin ki, sən arvadı gətirib zorlayacaq gözün qabağında, sən yalandan dur, ya dövlət sirrimi, dur Əli Quliyevin üzünə, mən deyəcəm, zorluyum mənim arvadımı, qardaşım, mən dura bilmərəm Əli Quliyevin üzünə yalanını. Belə düşünürsünüz, bu İqbal Ağazadələrlə bizlərin fərqi bundadır. Güya İqbal Ağazadə öz aləmində, özün qeyrətli olan kimi görsədir və bu günlə, bu hərəkəti ilə subut edir ki, bu adam cinayətkarın yanındadır. Şərin yanındadır adama kişilər. Başa düşürək, belə ola bilməz. İqbal Ağazadə, gəlin deyirəm, bu uşaqlara verilən işgəncələrin mində biri sənə verilməmişdi. Sən durdun İsa Qəmbərin üzünə.
İndi xeyir ola sən bu işkəncələr nəticəsində alınan etiraf edici ifadələrə istinadən qəbul edilən hökmlərin qanuniliyini qəbul edirsən. Ey Azərbaycan xalqı, ayıl, tanı. Birinci özü utanı, ikinci də iqbalları tanı. Nə yaxşı ki, yenə deyirəm, İqbal Ağazadənin maskası burada düşdü. Bu böyük bir şeydir. Bu Allahın lütfüdür bizə, ay millət. Nə yaxşı İlham İsmail'in maskası indi düşdü. Ay yoxsa bu adamları günlərin bir günündə namizəd. Nə bilim, böyle lider, siyasəti kimi sən elə sır yardılar ki, bədbaxt olub qalardın. Bak budur, bak siyaset budur. Bu siyasetler öğrenmelisin. Təkrar edirəm. 18 min, 22 min, mən dəqiq hələ deyə bilmərəm. Nasir bin Aliyev bilirsə deyər, neçə adam iddiam olub. Hələ dəqiq sahibimiz bilmirik. Amma bütün bunlar hamısı işkəncə ilə olduğuna görə onlara bəraat edilməlidir.